Saatlı rayon polis şöbəsinə əməliyyat işləri üzrə rəis müavini təyin olunub. RTV xəbər verir ki, qaynar infonun əldə etdiyi məlumata görə müvafiq əmrlə polis mayoru Məmmədov Eldəniz İbrahimoğlu sözü gedən vəzifəyə təyin edilib. Qeyd edək ki, Eldəniz Məmmədov bundan əvvəl Gəncə şəhər baş polis idarəsinin İstintaq və Təhqiqat idarəsinin Təhqiqat şöbəsinin baş təhqiqatçısı işləyib.